12 noyabr Azərbaycan Respublikasının Konstitusiya günüdür. Müstəqil Azərbaycanın Konstitusiyası 1995-ci il noyabrın 12-sində keçirilmiş referendumda qəbul edilib. Dövlətin əsas qanunu 1995-ci il noyabrın 27-sindən qüvvəyə minib. Artıq 26 ildir Azərbaycan noyabrın 12-sini Konstitusiya günü kimi qeyd edir. 1995-ci ildə qəbul olmuş Konstitusiya müstəqil Azərbaycanın ilk, ümumilikdə isə Respublikanın 4-cü Konstitusiyasıdır. 1918-1920-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti dövlətin əsas qanunu qəbul edə bilməmişdi. Konstitusiyaya quruluşunun tarixi isə SSRİ dövrünə təsadüf edir. Azərbaycan ilk Konstitusiyası 1921-ci ilin mayın 19-unda Ümumi Azərbaycan Sovet Qurultayında qəbul olunub. Azərbaycan SSRİ Konstitusiyasının 1921-ci il SSRİ Konstitusiyasına uyğunlaşdırılmış yeni redaksiyası 1925-ci il martın 14-də Ümumi Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSRİ-nin 1978-ci ilin aprelin 21-də qəbul edilmiş son konstitusiyası da əvvəlki konstitusiyalar kimi SSRİ konstitusiyasına uyğunlaşdırılıb. Azərbaycan müstəqillik əldə etdikdən sonra yeni konstitusiyanın hazırlanması zərurəti meydana çıxıb. Bunun üçün Prezident Heydər Əliyev rəhbərliyi ilə xüsusi komissiya yaradılıb. Konstitusiya layihəsi ümumi xalq müzakirəsinə çıxarılıb. 1995-ci il noyabrın 12-sində referendumla müstəqil Azərbaycanın ilk konstitusiyası qəbul olunub. Müstəqil Azərbaycanın dövlət quruculuğunun əsasını təşkil edən ilk konstitusiya 5 bölmə, 12 fəsil, 158 maddədən ibarətdir. 2002-ci ilin avqustunda və 2009-cu ilin martında referendum yolu ilə konstitusiyaya əlavə və dəyişikliklər edilib. Azərbaycanda ilk konstitusiya məhkəmə nəzarəti orqanı olan Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi isə 1998-ci il İyul ayının 14-də yaranıb. Konstitusiya dövlətin ali qanunudur. Ali hüquqi qüvvəyə malikdir. Dövlətin siyasi, hüquqi və iqtisadi sistemlərinin əsasları təsbit edir. Konstitusiyalar iki əsas növə bölünür. Yazılı və yazılmamış. Yazılı konstitusiyalar ya vahid normativ akt, ya da bir neçə konstitusiya qanunun məzmusudur. Yazılmamış konstitusiyalarda isə ali qanun normalar, çoxlu sayda akt həmçinin adətlərdə təsbit olunub.